günler, vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılar, əsas məsələ canlı efirdə öz işini davam etdirir. Bəli, həqiqətən də bir qədər əvvəl Ali Baş Komandan Prezident İlham Əliyevin Şuşadan səsləndirdiyi kimi Heydər Əliyev amili Azərbaycanı bir çətir kimi qoruyurdu. Çünki ümumilli lider Heydər Əliyev ən çətin, ən ağrılı günlərində öz xalqını, öz vətənini, dövlətini, milli dəyərlərini qorumaqla adını təkcə Azərbaycan tarixinə deyil, dünya tarixinə dahi şəxsiyyətlər sırasında əbədiləşdirə bildi. Heydər Əliyevin uzaq görən siyasəti, onun strateji hədəfləri təkcə regional səviyyədə deyil, qlobal miqyasda strateji hədəfləri idi ki, bugün bu strateji hədəflər artıq əfsanələri reallığa çevirib. Nə idi Ulu Öndər, ümumilli lider Heydər Əliyevin fəlsəfəsinin sirri və bu sir, bu yol, Heydər Əliyev yolu Azərbaycanı haradan haraya gətirdi? Elə bütün bu suallara studiya qonaqlarımızla aydınlıq gətirəcəyik və bugünkü qonaqlarımız Ziyad Səmədzadə, Milli Məclisin deputatı, akademik. Xoş gəlmişsiniz Ziyad müəllim, salamlayırıq sizi. Türkiyədən qonağımız var, Nilay Çərkəzoğlu, siyasi şərhçi. Sizi də salamlayırıq, xoş gəlmişsiniz. Və Polkovnik Şair Ramaldanov, sizi də salamlayırıq Şair müəllim, xoş gəlmişsiniz. Daha bir qonağımız yenə də Türkiyədən Baha Yılmaz. Salamlayırıq sizi, xoş gəlmişsiniz və bugün əlamətdar bir gündür, tarixi bir gündür və biz Ulu Öndər, ümumilli liderimizi 100 illiyi qeyd edirik, xatırlayırıq və əlbəttə ki, həqiqətən də təkcə Azərbaycan üçün deyil, bütün Türk dünyası üçün, bütün dünya üçün bu əlamətdar gündür. Çünki dahi şəxsiyyət həqiqətən də öz addımları ilə, qlobal siyasəti ilə öz adını dünya tarixinə yazdıra bilib. Və Ziyad müəllim, elə istərdim ki, ilk sualı sizə verim, çünki siz həqiqətən də Heydər Əliyev fəlsəfəsini dərin nən bilən, yəni kəslərdənsiniz. Nədir Heydər Əliyev fəlsəfəsinin sirri və ümumilikdə Heydər Əliyevin idarəçiliyində dünya miqyasında fərqlənən liderlərdən nə ilə seçilirdi? Əvvəla təşəkkür edirəm və taleyimdən çox razıyam ki, Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr edilmiş bu tədbirdə iştirak edirəm. Təbii ki, siz artıq vurguladınız, illər, onilliklər, əsrlər keçəcək. Heydər Əliyev ideyaları yaşayacaqdır və bu ideyalar əsasında Azərbaycan xalqı, Azərbaycan dövləti bundan sonra daha da çiçəklənəcək. Tarixdə çox sayılı ölkələr var, o ölkələrin başçıları da olur, amma əbədi yaşar insanlar, rəhbərlər çox az olur. Bu dahi şəxsiyyətlərdən biri də Heydər Əliyevdir. Heydər Əliyevin bütün həyat fəaliyyəti Azərbaycan dövlətinin, Azərbaycan xalqının inkişafı ilə bağlı olub. Və Heydər Əliyev 50 il bundan qabaq, 52 il, 54 il bundan qabaq Azərbaycanda rəhbər seçiləndə Azərbaycan Respublikası müttəfiq respublikalar içərisində potensial imkanlarına, əlverişli demoqrafik şəraitinə baxmayaraq ən axıncı yerlərdən birini tuturdu. Dövlətlər bir-birilə müqayisə olunur. Bu dövlət necə olur ki, qabağa gedib? Nə üçün bu xalqın, bu dövlətin xalqı daha yaxşı yaşayır, başqa dövlətin xalqı nisbətən pis yaşayır, yoxsulluq şəraitində yaşayır. Cavab bir mənalıdır. Aparılan siyasət bu siyasəti hazırlayan və həyata keçirən şəxsiyyət kimdir? Heydər Əliyev elə bir siyasət, elə bir iqtisadi strategiya seçdi ki, o qısa zaman kəsiyində Azərbaycanın bütün potensial imkanlarının reallaşması üçün əlverişli şərait yaratdı. Təsəvvür edin ki, Azərbaycan o dövrdə milli gəlir deyilən bir göstərici var. O milli gəlir göstəricisi ölkənin iqtisadi inkişaf səviyyəsini xarakterizə edir. Əgər sənin milli gəlirin çoxdursa, adam başına düşən milli gəlir çoxdursa və dinamika müsbətdirsə, deməli bu ölkə inkişaf edir. Heydər Əliyev buna nail oldu, geridə qalmış bu göstəriciyə görə, əsas iqtisadi inkişaf göstəricisinə görə geri qalan bir respublika artıq 80-ci illərin əvvəllərində bütün respublikalar içərisində İlk birinci yerə çıxdı. Mən taleyimdən çox razıyam ki, Ulu Öndər Heydər Əliyevin bilavasitə tapşırıqları ilə 1973-cü ildən bəri ta 1982-ci ilə qədər iqtisadi araşdırmalar aparmışam. Ölkə iqtisadiyyatı, Respublika iqtisadiyyatının sürəti, proporsiyaları, inkişaf istiqamətləri, məhsuldar qüvvələri yerləşdirilməsi, sxemi, əmək ehtiyatları onlardan istifadə, bu istiqamətdə araşdırmalar aparmışıq və bu araşdırmalardan əldə olunan ən böyük nəticə ondan ibarətdir ki,
Heydər Əliyev 70-ci illərin axırında, 80-ci illərin əvvəllərində Azərbaycan iqtisadiyyatının bütün göstəricilərinin yaxşılaşmasına nail oldu. Heydər Əliyev 1980-ci il fevral ayının plenumunda, fevral ayında keçirilən Mərkəzi Komitənin plenumunda konkret rəqəmlərlə sübut etdi ki, Azərbaycan dotasiyasız yaşayan bir respublikadır. Yəni, Azərbaycanın kifayət qədər iqtisadi potensialı var, kifayət qədər əmək ehtiyatları var, kifayət qədər təbii resursları var. Bu, müstəqillik şəraitində yaşaya bilər. Bax, Heydər Əliyev bunu Azərbaycana gətirdi, Azərbaycanı dünyaya tanıtdı. Heydər Əliyev hələ Sovet dövründə Azərbaycan iqtisadiyyatının bir tərəfli inkişafına mani olan aradan məsələlərin, problemlərin həllilərlə qədər olaraq İttifaq hökuməti qarşısında bir sıra məsələlər qaldırdı. Bilirsiniz, vaxtı ilə hər bir məsələ mərkəz tərəfindən həll olunurdu. Bir məktəbin tikintisi, bir hansısa bir səhiyyə obyektinin tikilməsi və yaxud da bir o qədər də böyük olmayan hətta fabrikin tikilməsi Moskva ilə razılaşmalı idi. Amma Heydər Əliyev bu məhdudiyyətlərə baxmayaraq Azərbaycanda sənayenin strukturunda elə dəyişikliklərə nail oldu ki, həmin dəyişikliklər bizim müstəqilliyimiz üçün güclü bir baza oldu. Eləcə də Heydər Əliyev Azərbaycanın aqrar sənaye kompleksinin dinamik inkişafına nail oldu. Bilirsiniz, vaxtilə bizə çox təzyiq edirdilər. Yəqin mən birazdan sonra bu məsələlər bir də qayıdacağam. Respublikanın hüquqları bu məsələdə də məhdud idi. Bizə məcburən edirdilər ki, ixtisaslaşma nəzərə almadan ölkəni, respublikanın təbii şəraitinə hər yerdə uyğun gəlməyən bəzi məhsullar əkilsin. Amma bu isə bilavasitə digər sahələrin inkişafına mani olurdu. Bütün sahələrdə olduğu kimi bu sahədə də bəli, demək istəyirəm ki, mən qısa danışmaq istəyirəm ki, əgər məndən soruşsalar ki, Sovet respublikaları içərisində Azərbaycanın belə yüksəlişinin səbəbi nə idi? Mən deyərdim ki, Heydər Əliyevin qətiyyəti, Heydər Əliyevin xalqına sədaqəti, Heydər Əliyevin vətən sevgisi o qədər güclü idi ki, o hər dəfə alimlərlə, iqtisadçılarla, ziyalılarla görüşəndə bu potensialdan səmərəli istifadə etmək yolları barədə fikir mübadiləsi aparırdı. Yəni Heydər Əliyevin qətiyyəti olmasaydı, o boyda respublika əsəri kimi nəhəng ölkədə o bəyan etməzdi ki, Azərbaycan dotasiyasız yaşayan bir respublikadır. Biz çox istehsal edirdik, amma az istehlak edirdik. Bizim pulumuz, yaratdığımız milli gəlirin bir hissəsi müxtəlif kanallarla digər respublikalara, ittifaq büdcəsinə ötürülürdü. Ona görə Heydər Əliyevin Sovet dövründə Azərbaycan üçün gördüyü işlər müstəqillik illərində də bizim iqtisadiyyatımızın davamlı inkişafı üçün çox, çox böyük vəzi oldu. Ziyad müəllim, biz mütləq şəkildə məhz Heydər Əliyevin müasir Azərbaycanın quruculuğunda, iqtisadiyyatının artmasında roluna, Azərbaycanın inkişafına tutduğu strateji xəttə qayıdacaq. Çünki məhz Heydər Əliyevin uzaq görən siyasətinin nəticəsində bugün artıq Azərbaycan enerji layihələrinin bir müəllifinə çevrilib, Cənub Qaz dəhlizi, digər nəqliyyat dəhlizləri olsun və müasir Azərbaycanda iqtisadi imkanlar məhz Ulu Öndər Heydər Əliyevin qoyduğu siyasi xətlə bugün Prezident İlham Əliyev tərəfindən necə davam etdirilir? Əlbəttə ki, bu barədə biz müzakirələrə qayıdacaq, amma məhz qeyd etdiyiniz o iqtisadi potensial idi ki, ordu quruculuğunun da yüksəlməsində mühüm rol oynayırdı. Çünki iqtisadi imkanlar olmasaydı, ordu quruculuğunun da belə deyək də, formalaşmasında əlbəttə ki, Azərbaycanın da axsamaları olar idi, əsrin müqaviləsi kontekstı və s. Mən istərdim ki, şair müəllimə söz verməzdən öncə elə Azərbaycan Prezidenti İlham Əliyevin Şuşadan səsləndirdiyi bəyanatları və xüsusilə də çox həssas bir bəyanat idi ki, ilk dəfə tarixdə dövlət başçımızın məhz ata vəsiyyətini bu qədər həssaslıqla söyləməsinin şahidi olduq və istərdim elə efir rejissorumuzdan xahiş edim həmin sinkrondan birisiyə qulaq asaq, dinləyək, sonra davam edərik. Buyurun. 8 noyabr 2020-ci il əbədi tarixdə qalacaq. Mənə, bax, bu meydandan Şuşanın azadlığı ilə bağlı hərbi raport veriləndən sonra, bu binanın üstünə bayrağımız qaldırılandan sonra mən atamın məzarını ziyarət etdim. Və ürəyimdə dedim ki, tapşırıq yerinə yetirildi, məruzə edir Ali Başkomandan İlham Əliyev.
Ondan sonra Şehirler Hiyabanı'nı ziyaret ettim. Şehirlerimizin ruhu karşısında baş eğdim. Üremde dedim ki, kanınız yerde kalmayıp. Necə ki, Ulu Önder'in vəsiyyətini yerine yetirerek öz doğma torpaqlarımızı azad ettik. Ərazi bütövlüyümüzü bərpa ettik. Aprelin 23-də Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsini qoyduq. Orada Azərbaycan bayrağını qaldırdıq. Ərazi bütövlüyümüzü tam bərpa ettik. Eləcə də mülki missiyamızı da bu gözəl diyarın bərpası missiyasında şərəflə yerinə yetirəcək. Mən əminəm ki, atamın ruhu şaddır bugün. Bizim bütün əcdadlarımızın ruhu şaddır bugün. Və biz elə etməliyik ki, daima öz fəaliyyətimizlə onların ruhunu şad eləyək. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Bəli, əlbəttə ki, torpaqlarımızın işğaldan azad olunması bir fundamental təməl prinsiplərinə əsaslanır ki, bu prinsiplər də Ulu Öndər Ümumi Lider Heydər Əliyev tərəfindən qoyulmuşdu və vətən müharibəsində Ali Başkomandan Prezident İlham Əliyev tərəfindən bu ata vəsiyyəti yüksək səviyyədə yerinə yetirildi. Şahil müəllim, siz məhz Horadiz əməliyyatlarının iştirakçısınız və bir praktik cəhətdən istərdim ki, bu proseslərə biz nəzər salaq. Çünki Heydər Əliyevin hakimiyyətə qayıdışı, müasir Azərbaycan ordu quruculuğundakı rolu, Horadiz əməliyyatlarından vətən müharibəsinə gələn yolu necə şərh edərdiniz? Çox sağ olun. Mən bütün iştirakçıları salamlayıram və Ulu Öndərin prinsiplərinə uyğun olaraq bugün biz bir millət, iki dövlət prinsipinə uyğun olaraq bir yerdə Türkiyə qardaş ölkəsinin nümayəndələri ilə 100 illiyini burada qeyd edirik. Və mən deyərdim ki, Ulu Öndərin ordu quruculuğu hələ sovetlər vaxtında başlamışdı. Ziya müəllim iqtisadi məsələləri çox gözəl burada söylədi. Ancaq Naxçıvanski məktəbin yaranması sovetlər dönemində demək olar ki, Sovetlər İttifaqında yeganə məktəb idi ki, Azərbaycanda Naxçıvanski adlı məktəbi hərbi yönlü bir məktəb idi. Və mən deyərdim ki, sonralar illər keçdi və birinci Qarabağ savaşında belə deyək zamanı Ulu Öndərin qayıdışından sonra o bizə belə bir fikir söylədi ki, dedi, mən bilirdim, haçansa Azərbaycan müstəqil olacaq və Azərbaycan müstəqilliyini qorumaq üçün ordu lazım olacaq. Məhz həmən o demək olar ki, əsasını məhz Ulu Öndər Sovetlər Birliyi dövründə qoymuşdur. Və sonra da 1-ci Qarabağ savaşında siz dediyiniz kimi Ulu Öndərin gəlişindən sonra apardığı qısaca bir zamanda mən deyərdim ki, bütün xalq birləşdi liderin ətrafında və ordu da o vaxtı, bilirsiniz ki, biraz bu fərarilik, inamsızlıq o vaxtki Ulu Öndərə qədər olan hərbi siyasi rəhbərliyinin fəaliyyəti nəticəsində. Ancaq Ulu Öndər gələndə elə bil ki, bir inam qayıtdı. Və mən o inamı əskərlərimdə hiss eləyirdim. Və bir neçə epizod var, mən onlardan danışmışam. Ancaq ki, Horadiz əməliyyatı məhz həmən o inamın qayıdışı idi. Çünki o istiqamətdə demək olar ki, aylarla müdafiə olunan düşmən, aylarla mən niyə deyirəm? Çünki hərbi cəhətdən mühəndis istehkam işlərin aparılmasını bir müddəti var, birinci dərəcə, ikinci dərəcə. Yəni, bunlar artıq hazırlanmış bir müdafiə xətti idi və o müdafiə xəttinə Azərbaycan əskəri, Cənab Prezident də söylədi ki, o vaxtı bizim elə bir imkanlarımız yox idi, yəni sursat cəhətindən və s. Ancaq iradəmiz var idi, ancaq inamımız var idi. Qayıtmış inam xalqın nümayəndələri olaraq Azərbaycan əskəri məsələmin inamla düşmənin üstünə atılaraq qısaca bir zamanda 22 kəndin yaşayış məntəqəsinin azad edilməsində Horadiz
qəsəbəsinin azad edilməsi, o cümlədən Cocuq Mərcanlı kəndinin azad edilməsini təmin eləyərək düşməni Bişkek razılığı qol çəkməyə məcbur etdi. Və mən deyərdim ki, sonra da əlbəttə ordu quruculuğunun da inkişafında, formalaşmasında həmən o Naxçıvanski məzunları artıq peşəkar zabit olaraq həmən o Azərbaycan ordusunun formalaşmasında çox aktiv iştirak elədi və qısaca zamanda bölgədə belə deyək, ən inkişaf etmiş ordular sırasını özünə məxsus yer tutdu. Ona görə də mən deyərdim ki, yenə də biz bugün danışanda Ulu Öndər haqqında biz onun uzaq görənliyi haqqında danışırıq. Yəni onun uzaq görənliyi artıq postsovet məkanında mən dediyim kimi bunu görürdü və bunu həyata keçirirdi. Və bugün də mən deyərdim ki, ümumiyyətlə Ulu Öndərin ordu quruculuğunda şah əsəri olan özündən sonra davamçısı Cənab Prezident ürəyində məruzanı elədi, məruzə eləyir Ali Başkomandan İlham Əliyevi yetişdirdi. Həqiqətən möhtəşəm çıxış idi bu. Bəli, təşəkkür edirəm və şair müəllim qeyd etdi ki, bugün bir millət, iki dövlət olaraq biz qonaqlarımız da simvolik olaraq həm də burada belə deyək də, birlikdə müzakirələr aparılıq. Əlbəttə ki, Ulu Öndər Türk dünyasının ümummilli lideri idi və elə Şuşa bəyannaməsi də bir millət, iki dövlət Ulu Öndərin sözləri ilə başlayıb və Atatürkün sevincimiz, sevincimiz, kədərimiz, kədərimizdir sözləri ilə başlayıb. Əlbəttə bu da Azərbaycan, Türkiyə birliyi simasını, bütövlükdə Türk dünyasını birləşdirir. Və Heydər Əliyevin uzaq görən siyasəti məhz müasir dövrün geosiyasi çağırışları fonunda məhz Türkiyə birliyinin daha da vəhdət şəklində təşkil olunması, daha da birləşməsi, daha da inkişaf etdirilməsi istiqamətində də siyasəti elə o statından o yəni bəlli idi. Necə qiymətləndirirsiniz? Türk dünyasından Ulu Öndərin atdığı addımlar necə görünür? Buyurun. Şimdi sayın vəkilimiz bir söz söylədi. Bazı liderlər sadəcə lider deyildir. Bazı liderlər babadır. Bunu biz akademik literatürdə patriarkal lider deriz. Yəni lider kendi kaderini halkının kaderiyle bir görür. Lider kendi attığı adımları hiçbir zaman şahsi düşünüp atmaz. Milletini düşünerek hep birlikte atar. İşte Haydar Aliyev de ya da sizin söylediğiniz Azerbaycan'ın sevinci sevincimiz, kederi kederimizdir sözünü söyleyen Atatürk de bizler için öyledir. Bizler diyorum çünkü biz bir millet iki devletiz. Türk dünyası çok şükür ki bugün güçlü adımlarla ilerleyen bir siyasi entegrasyon sürecine girmiş bir birliktir. Ve aslında bugün gelinen noktanın temelini atan da dönemin Azerbaycan Cumhurbaşkanı Haydar Aliyev ve Türkiye Cumhurbaşkanı Süleyman Demirel'dir. Öyle ki Süleyman Demirel, Haydar Aliyev ilk seçildiğinde ona bir mektup göndermiştir ve mektubun başında demiştir ki bir kere yükselen bayrak bir daha inmemiştir ve Azerbaycan Cumhuriyeti şimdi modern dünyanın yükselen yıldızı olacaktır. Bu sebeple dostum, kardeşim, can yoldaşım Haydar Aliyev'i kutluyorum. Tabii Türk dünyası entegrasyonu o dönemin konjonktürüne bağlı olarak bir aşamalı geçişten gelmiştir. Yani bir kere de hadi biz oturalım Türk dünyasını kuralım değil, ancak adım adım yapalım ki bizden sonra gelenler de İlham Aliyev gibi, Erdoğan gibi liderler bunu devam ettirebilsinler. Haydar Aliyev'in Türk dünyasına yönelik bakışı ilk etapta ben bunu üç döneme ayırabilirim. Birinci dönem kültürel entegrasyon ve beynelhalk örgütlerde kendini tanıtma, Birleşmiş Milletler gibi, AGİT gibi örgütlerde Azerbaycan'ın tanınırlığının artması ve Türkiye ile hem Azerbaycan'ın hem Türk dünyasının kültürel entegrasyonunun sağlanması. Bunun için bize bir araç gerekecekse, yani bu nasıl olmuştur dersek, hem Haydar Aliyev'in hem Süleyman Demirel'in teşvikleriyle Türk dili konuşan ülkeler zirvesi başlamıştır. Bu zirvelerle birlikte 1991 yılında başlayan zirveler bugün adını Türk Konseyi, Türk Keneşi adını verdiğimiz Türk Devletleri bir Teşkilatı statüsünü kazanmıştır. Evet, böyle adını verdiğimiz bir örgüte dönüştürmüştür. Burada aslında 1994 yılında gerçekleşen zirvede Haydar Aliyev'in o dönemde diğer Türkiye Cumhuriyetlerde yaşanan problemlerden dolayı istenen sonucu alamaması sebebiyle Demirel'le oturumun sonunda ayrı bir salonda bir araya gelip
biz o zaman Azerbaycan ve Türkiye olarak ayrı özel bir bildiri imzalayalım dediği ve aslında o 94 yılındaki bildiriyle bugün siyasi ve askeri entegrasyonla o bütünleşen sürecin temellerinin atıldığını görüyoruz biz. Nedir bu? Aslında biz ekonomik entegrasyonun ne kadar önemli olduğunu vekilimiz söyledi. Bu ekonomik entegrasyonu Haydar Aliyev daha Nahçıvan'da Özerk Cumhuriyet Yüksek Meclis Başkanı iken yapmaya başlamıştır. Öyle ki o zaman Türkiye'den telekomünikasyon için destek istemiştir ve Azerbaycan'da ilk kez Nahçıvan'da bu yapılmıştır. Bu 92 yılı itibariyle devam etmiş ve ilk etapta biz kültürel entegrasyonla başladık. Bunu ekonomik entegrasyona taşıyalım. Sonrasında 2000 yılından sonra orada bir arada bir kopuş dönemi var. Ancak ondan hemen sonra İlham Aliyev ve Erdoğan'ın girişimleriyle bu siyasi ve askeri entegrasyona dönüşmüştür. Nasıl ki bugün yaşananlar, Karabağ'da yaşananlar sizin zaferinizse aynı şekilde bizim de zaferimizdir. Nasıl ki burada Türkiye-Azerbaycan bayraklarıyla birlikte kutlandıysa bizde de kutlanmıştır. İşte Haydar Aliyev'in Türk dünyasına bakış açısı budur. İlk etapta aşamalı ama sonrasında o büyük yola açılan yolu... O koyulan temel prinsipleri, Türkçülük ideologiyası, Azerbaycan, Türkiye'nin de Azerbaycan'a mənəvi desteğini Vətən Müharibəsi dönemində de göstermiş oldu. Ve Heydər Aliyev'in siyasi xətti, elbette ki o zamandan ideoloji xətti, Azerbaycan gənclərinin milli ruhda, vətənpərvər ruhda yetiştirilməsi ideologiyasıydı ki, mən elə təklif edərim ki, dövlət başçımızın Şuşadan bugün səsləndirdiyi bəyanatlardan məhz gənclər siyasəti ilə bağlı Heydər Əliyevin siyasətindən biri səni izləyək, sonra davam edərik. Azərbaycan xalqı Heydər Əliyevin simasında güclü lideri seçərək öz taleyini ona etibar etmişdir və yanılmadı. Azərbaycan xalqı müdrik xalqdır dəfələrlə. Ən çətin anlarda, ən çətin dövrlərdə yeganə düzgün müdrik qərar qəbul etmişdir. Heydər Əliyevin müstəqil Azərbaycanın prezidenti kimi misilsiz xidmətləri vardır. Məhz onun qoyduğu yolla bugün Azərbaycan uğurla gedir. Və burada təkcə iqtisadi islahatlarla onun fəaliyyəti məhdudlaşmırdı. Milli mənəvi dəyərlərin qorunmasında onun çox böyük rolu olmuşdur. Gənc nəslin vətənpərvərlik ruhunda yetişməsində çox böyük rolu olmuşdur. Qarabağı, Zəngəzuru azad edən məhz gənclər olmuşdur. O vaxtki gənclər və son 20 il ərzində yetişmiş gənclər. Heydər Əliyev öz xalqına sıx bağlı olan bir adam idi. Məhz onun təşəbbüsüylə Azərbaycan dilinin qorunması ilə bağlı önəmli addımlar atılmışdır. Bəli, siz tamamlayın fikirlərinizi, qısacamı. Dediyim küçük-küçük taşlarla konulmuşdur və 96-cı yılda, 1996-cı yılda bir Türk dili konuşan ülkelerin sekreteriyası kurulmuş. Orada Haydar Aliyev'in bir sözü var. Biz iki ülke olarak sadece kaderimiz değil, dilimiz, canımız ve kanımız da birdir. Bu birlikteliği ileriye taşıyacak olan da gençlerdir. Bu şekilde. Teşekkürler. Ve isterdim sözü size vererek. Çünkü hakikaten de Ulu Önder Heydər Əliyevin bugün Türk dünyasına verdiği kifayet kadar büyük seviyede töhfeler vardır. Ve Heydər Əliyevin Türkçülük ideologiyasına verdiği bakışlar bugün nece görünür? Çok teşekkür ediyorum öncelikle. Sağlık alanında yapılan anlaşmalar, gelişmelerden aslında ben de biraz bahsetmek istiyorum. Baha Hocam çok ayrıntılı bir açıklama yaptı. Sağlık alanında da şöyle bir şey var. Milli lideriniz Haydar Aliyev'in genel olarak bakış açısına baktığınızda zaten gerçekten vatanını, milletini ne kadar sevdiğini çok net anlayabiliyoruz biz. Genel olarak sağlık alanındaki gelişmelere de baktığımızda hocamın da söylediği gibi özellikle Karabağ Savaşı'ndan çıkmak ve Karabağ Savaşı'ndan çıktıktan sonra o milli bilinci hiçbir şekilde kaybetmeden yine ilerleme
ve kendini dünyaya gösterme, global alanda kendini ispatlama gibi bir bakış açısına sahip olup milletini ve vatanını ileriye almak isteyen bir lider. Bu lidere sahip olmak bir kere çok kıymetli her şeyden önce. Neler yapmışlar Türkiye ile? 1994 yılında yine hocamın da söylediği gibi Süleyman Demirel'le birebir iki ülke arasında bir anlaşma yapılıyor. Devletler arası anlaşma. Aslında çok kapsamlı bir anlaşma bu. Ama sağlık alanına baktığımızda tıp alanında yetişecek hekimler, yine hemşirelerin yetişmesi ve bunların uzmanlaşması ile ilgili konularda çok güzel anlaşmalar yapılmış. Kongrelerin düzenlenmesi, Türk hekimlerinin Azerbaycan'a gelmesi, özellikle Gastroenteroloji Derneği ile bu Azerbaycan'daki cerrahi cemiyetlerin işbirliğiyle düzenlenen kongreler ve yapılan bu büyük kongreler, yani uluslararası düzeyde yapılan kongreler ve herkese ses olabilecek kongrelerin düzenlenmesiyle zaten uluslararası platformda kendini göstermeye başlıyor bu iki ülke. Türkiye'de uzmanlık yapıyor bizim hekimlerimiz ve Azerbaycan'daki hekimlerin de bundan yararlanabilmesi için YÖK'le bir anlaşma yapılıyor ve karşılıklı bu anlaşmayla birlikte ne kadar değerli ki sizin hekimlerinizin de gelip bizim ülkemizde uzmanlık yapması. Evet, sahiye sahesine, tahsis sahesine, evet, elbette ki. Türkiye, Azerbaycan bu sahələrin bir-birinə inteqrasiya olunmasında Heydər Əliyevin də siyasi kursunun mühüm rolu var idi. Çox sağ olun, təşəkkür edirəm və istərdim ki, Ziyad müəllim sizlə davam edərək, əlbəttə ki, Azərbaycanın qeyd etdiyimiz kimi iqtisadi potensiallara nail olmaq üçün, bugün iqtisadi imkanlara nail olmaq üçün və bugün istər nəqliyyat dəhlizləri olsun, istər enerji dəhlizləri olsun, neft strategiyamız olsun, biz bütün bunlara görə əlbəttə ki, Ulu Öndər Heydər Əliyevə borcluyuq. Məhz əslin müqaviləsinin imzalanması ilə bu belə deyək də, iqtisadi imkanların əsası qoyuldu və necə xatırlayırsınız? O dönəmlər çətin dönəmlər idi. Məhz əsrin kontraktına da böyük təzyiqlər var idi, təhdidlər var idi. Beynəlxalq səviyyədə, daxili səviyyədə, xaotik, anarxiya dövründə yaşayırdıq yəni biz o zamanlar. Amma bu günləri bunlar reallığa çevrilib, əfsaniyə çevrilib. Təşəkkür edirəm bu suala görə. Həqiqətən, Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqı qarşısında, Türk dünyası dövlətləri qarşısında ən mühüm tarixi xidmətlərindən biri ondan ibarətdir ki, Heydər Əliyevin bilavasitə rəhbərliyi ilə Azərbaycanın müstəqilliyinin iqtisadi-siyasi əsasları möhkəmləndirildi. Müstəqilliyini təzə əldə etmiş Azərbaycanda yoxsulluğun səviyyəsi 80% idi. İqtisadi əlaqələr qırılmışdı. İnsanlar həqiqətən yoxsul şəraitdə yaşayırdılar. Azərbaycan torpaqlarımızın işğal altında olması, Azərbaycanın maliyyə vəsaitlərinin demək olar ki, olmadığı bir şəraitdə Heydər Əliyevi inam o qədər güclü idi ki, o dünyanın aparıcı şirkətlərini Azərbaycanın maraqları ilə uyğunlaşdırdı və əsrin müqaviləsi imzalandı. Cənab Prezident dəfələrlə qeyd etmişdir ki, əgər əsrin müqaviləsi imzalanmasaydı, bugünkü Azərbaycan olmayacaqdı, bizim müstəqilliyimiz olmayacaqdı. Heydər Əliyev əsrin müqaviləsinin imzalanması prosesində dünyanın aparıcı dövlətlərinin rəhbərləri ilə görüşdü və qəti qərara gəldi ki, əsrin müqaviləsi imzalanmalıdır və gələcəkdə bu çıxarılacaq neftin daşınması Türkiyədən keçməlidir, Gürcüstandan keçməlidir. Gələcəkdə Türk dövlətləri bu layihəyə qoşulsun. Baxın, görün, bir gün əsrin müqaviləsi nəticəsində biz nəyə əldə etdik? Azərbaycan bir gün dünyanın neft siyasətində mühüm rol oynayan ölkələrdən birinə çevrilib. Azərbaycan bir gün Avropanın enerji təhlükəsizliyinin təmin edilməsində mühüm rol oynayır. Bakı-Tiblis-Ceyhan boru kəmərinin istifadə verilməsi ilə cənab prezident Türkiyədə çıxış edir, deyir ki, Üç dəniz əfsanəsi reallığa çevrildi. Xəzər dənizi, Qara dəniz, Aralıq dənizi birləşdirildi. Heç kimin ağlına gəlməzdi. Bizə çox təzyiq edirdilər. Mən bir misalı çəkmək istəyirəm. 1994-cü ildə əsrin müqaviləsinin bağlanması ilində Azərbaycanın büdcəsi cəmi 354 milyon dollar idi. 1997-ci ildə Azərbaycan xalqını yoxsulluqdan çıxartmaq üçün Azərbaycan dövləti bir xarici bankına müqavilə bağlayır. Müqavilənin dəyəri olur 71 milyon dollar. Bu 71 milyon dolların 60 milyonu qaytarılır, 10 milyon üstündə problemlər yaranır.
qaytarmaq imkanları olmur. Baxın, 97-ci ildə hələ neft gəlirləri gəlməmişdi. Amma bir gün Azərbaycanın valyuta ehtiyatları 60 milyard dollardan çoxdur. Bir gün Azərbaycanın dövlət büdcəsi 95-ci il, 97-ci il büdcəsindən 20 dəfə çoxdur. Nəyin hesabına bu oldu? Bu ilk növbədə düşünülmüş iqtisadi siyasətin, əsli müqaviləsinin imzalanması, ölkədə investisiya mühitinin yaxşılaşması, özəl sektorun sahibkarlıq üçün əsasların yaradılması, bütövlükdə bunlar bizə bunu imkan verdi. Əgər bunlar olmasaydı, Türk dünyası çox ağır vəziyyətə düşərdi. Mənim Türk qardaşım çox maraqlı bir məsələyə toxundu. Türk dünyasının gələcək inkişafı barədə. 2000-ci ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Bakıda Dədə Qorqud, Qorqudun 1300 illik təntənə ilə qeyd edildi. Bu bir Türk dünyasına, İslam dünyasına bir mesaj idi ki, ey Türk dövlətləri birləşin, ayağa qalxın birləşək ki, biz qloballaşan dünyada qlobal təhdidlərə, qərbin haqsız təzyiqlərinə məruz qalmayaq, torpaqlarımızı birgə şəkildə birləşək. Siz simvolik məsələlərə toxundunuz, elə dünənləri dövlət başçımız Şuşada bir sıra infrastruktur layihələrlə tanış olub, bir sıra infrastruktur layihələrin əsasını qoyub və bunlardan da diqqət çəkən, hətta dünənləri günün fotosuna çevrilən bir foto var idi ki, Atatürk küçəsində məhz Atatürkün lövhəsinin əsasının qoyulması idi. İstərdim, Ziyad müəllim, siz də bu məsələyə və sizdən də sonra... Tarixin ən şanlı səhifəsini adlandırardım və Şuşanın bundan sonra da dünya miqyasında, Türk dünyasının mədəni patriarxı kimi tanınmasında Atatürk küçəsinin, Atatürk adının verilməsi özü böyük bir, ciddi bir hadisədir. Heydər Əliyev 2002-ci ildə Türkiyənin Nərgiz kanalına, telekanalına müsahibə verir. Orada Atatürk'ü dünyanın nəhəng liderlərindən biri kimi qiymətləndirir. Atatürk'ün o məşhur kəlamları bizim üçün çox əzizdir. Eyni zamanda Heydər Əliyev də artıq, Heydər Əliyev və Atatürk Türk dünyasının nəhəngləridir. Bu nəhənglərin baxışları, ideyaları o qədər əbədi yaşardı ki. Mən Zəhra xanım bir kəlmə deyim ki, Türk birliyi, Türk dövlətləri birliyi həm də ona görə lazımdır ki, bizim milli dəyərlərimiz qorulsun. Ən ağır, çətin məsələ bir gün budur ki, biz dəyərlərimizi, milli dəyərlərimizi yad ünsürlərdən qoruyaq. Türk dilimizi, İslam mədəniyyətini, Türk dövlətlərinin ədəbiyyatı, dincə sənəti, dili. Və mən çox taleminən çox razıyam ki, bu istiqamətdə Azərbaycanda da, Türkiyədə də, Qazaxıstanda da, Özbekistanda da, Qırğızıstanda da bu istiqamətdə böyük işlər gedir. Bu yaxınlarda Bakıda çox möhtəşəm bir konferans keçirildi. Heydər Əliyev və müasir Türk dünyası. Siz tapa bilməzsiniz ki, başqa bir yerdə, başqa ölkələrdə liderlərə həsr olunmuş belə bir konferanslar keçirilsin. Heydər Əliyev və Türk dünyası, 250 milyonluq xalq, demografik inkişaf da sürətlə gedir, əhalimiz artır. Dünya iqtisadiyyatında Türk dövlətləri birliyinin xüsusi çəkisi artır və bütün bunlar hamısı onun nəticəsidir ki, Azərbaycan xalqı da, Türk qardaşlarımız da, digər dövlətlər də, Atatürk'ün də, Heydər Əliyevin də tövsiyələrinə sadiqdirlər, onların ideyalarını əziz tuturlar. Hələ qabaqda çox-çox böyük işlər olacaq ki, bu bir daha Ulu Öndər Heydər Əliyevin nəhəngliyini, əbədə yaşar olduğunu bir daha təsdiq edir. Və Azərbaycan Prezidentinin Şuşadan çıxışından daha bir hissəni izləyək, sonra davam edərik. Böyük diplomatik səylər göstərildi. Qarabağ həqiqətləri dünya ictimaiyyətinə çatdırıldı. Beynəlxalq təşkilatlar işğalla bağlı ədalətli və bizim mövqeyimizi gücləndirən qərar və qətnamələr qəbul etmişlər. Aydın idi ki, ölkənin gələcəyi yalnız xarici sərmayə hesabına mümkün ola bilər. Çünki xəzinə boş idi, inflyasiya 1000%-lərlə ölçülürdü, sənaye iflic vəziyyətdə idi, hətta nevqaz sənayesi də faktiki olaraq iflic vəziyyətdə idi. Və belə bir vəziyyətdə xarici investorları ölkəyə gətirmək, onları inandırmaq böyük siyasi məharət tələb edirdi. Və 94-cü ilin sentyabrın 20-sində imzalanmış əsrin kontraktı növbəti bir dönüş nöqtəsi idi.
İndi bugün Azərbaycan dövlətinin payına düşən mənfəət neftinin 75% bizim iqtisadiyyatımızı gücləndirir. Azərbaycan dövləti əsrin kontraktının icrasına 1 manat vəsait qoymur. Ancaq əsrin kontraktı imzalanandan 2 həftə sonra Azərbaycanda dövlət çevrilişinə cəhd edildi. Yenə də Heydər Əliyev faktoru, xalqın ona inamı bu cəhdin qarşısını aldı. Bəli, əlbəttə ki, beynəlxalq səviyyədə təhdidlər var idi və bu təhdidlərin qarşısının alınmasında Heydər Əliyev amili həqiqətən də böyük bir məfhum idi, böyük bir rol oynayırdı Heydər Əliyev məfkurəsi. Əlbəttə ki, Azərbaycanı beynəlxalq müstəvidə də qorumaq istiqamətində mühüm addımlar atıldı. Qısaca xahiş edərdim bu istiqamətdə fikirlərinizi. Şahil müəllim, sizdən. Azərbaycan həmişə müəyyən bir xarici təsirlər altında olub və bugün də Ali Başkomandan olaraq cənab Prezident İlham Əliyev də bu haqda dedi. Ancaq güclü lider potensialı, güclü nüfuza malik olan, düzgün məsələləri çatdıra bilərək onu əsaslandıra bilən lider həmən təzyiqlərin, həmən o dövlətə və respublikaya olan təsirini azalda bilər. Onların, demək olar ki, bugün biz ümumi lider Heydər Əliyev haqqında danışanda biz həmən o təzyiqlərin neytrallaşdırılması haqqında da danışa bilərik. Çox faktorları və əsas da onun şəxsi keyfiyyətləri. Və onun davamçısı olan cənab Prezident İlham Əliyev də bugün öz müdrik siyasəti ilə həmən o təsirlərə belə deyək, davam gətirərək dedi ki, heç kim burnunu bizim işimizə soxa bilməz. Təşəkkür edirəm. Qısaca bir cümlə ilə yekunlaşmalıyıq. Bəli. Tamam. Yəni, şöyle, 94 yılında imzalanan Aslın sözləşməsində o uluslararası tepkilərin hepsini Heydər Əliyev o kadar zeki bir şekilde bertaraf etmiştir ki, bu bütün dünyanın projesi demiştir. Ama aslında bu Türk dünyasının projesidir. Öyle ki bugün İlham Aliyev'in söylediği, biz Türk dünyası projesini bugün hayata geçiriyoruz. Hiç kimsenin de ne dediği bizi ilgilendirmiyor. Biz Türk dünyası olarak burada varız söyleminin temelinde teşekkür ederim. Bu Aslın sözleşmesi yatmaktadır. Çok sağ olun. Mən size minnettarım değerli qonaqlar. Elbette ki bu əlamətlər gündə bizimle fikirlerinizi bölüştüğünüz için. Təəssüflər olsun ki bizi ayrılan vaxt artık başa çatıb. Gələn görüşlərə deyirik. Salamat qalın.